İranda daxili vəziyyət gərgin olaraq qalır. Hazırki durumda Molla rejimi mövcud qarşılıqlardan yayınmaq üçün xaricdə təhlükə formalaşdırıb xalqın diqqətini ora yönəltməklə məşğuldur. İndiki məqamda Azərbaycanı düşmən kimi qələmə vermək lap yerinə düşür. Ona görə ki, bu İrana həm daxili xaosu yönəltmək, həm də regionda yaranan yeni geosiyasi balansa müdaxilə etmək fürsəti verir. Son günlər İran-Azərbaycan münasibətlərindəki gərginliyin pikətdə çatması da məhz Tehranın yürütdüyü ikibaşlı xarici siyasətlə bağlıdır. Münasibətlərin yaxın keçmişinə nəzər saldıqda görürük ki, problemlər 44 günlük vətən müharibəsindən sonra artıb. İkinci Qarabağ müharibəsinin nəticəsi olaraq Azərbaycan Ermənistan sərhədinin 132 kilometrlik hissəsinə nəzarəti bərpa etdi. Bununla İrandan Ermənistana, oradan Avropaya gedən narkotrafik marşrutunun qarşısı alındı. Təsadüfü deyil ki, bu amil münasibətlərin nəzərə çarpacaq qədər gərginləşməsinə gətirib çıxardı. 10 illər ərzində İran faktiki sürətdə Ermənistanın işğal etdiyi ərazilər üzərindən Avropaya narkotik götürüb. O cümlədən bizim dövlət sərhəd xidməti, dövlət gömrük komitəsi, dövlət təhlükəsizlik xidməti mütəmadi olaraq biz İrandan Azərbaycana narkotiklərin keçirilməsinin qarşısını alıblar, tutublar. Sözsüz ki, tutmadıqları da olub. Bugün biz görürük ki, Azərbaycanın yaşayış məntəqələrində, şəhərlərində, kəndlərində, qəsəbələrində nə qədər insanlar narkotika yoluxub və bu narkotikanın sizə deyim ki, 99%-i məhz İrandan Azərbaycana daşınır. Bundan bağlı çox saylı məhkəmə qərarları var. Yəni biz bunu elə belə göydən demirik. Bundan bağlı beynəlxalq təşkilatların hesabatlarında cənab prezidentin qeyd elədiyi kimi məsələlər öz əksini tapıb. Şübhəsiz Azərbaycanda narkomaniyanın yayılması İranın dövlət siyasətidir. Özünü dünyada narkotiklə mübarizədə qəhrəman obrazında təqdim edən İran dünya narkotrafikində böyük paya malikdir və narkotik ticarəti Sepahın əsas gəlirlərindən hesab olunur. İran yaxın şərqdəki terror təşkilatlarının narkotik ticarətindən əldə etdiyi gəlirlər hesabını silahlandırır. İndiki məqamda Qarabağın boz bölgə kim əlindən çıxması isə onun qıcıqlanmasına səbəb olur. Və çox təəssüf ki, bugün İran həm terrorizmi dəstəkləyir, həm etnik separatizmi dəstəkləyir. Məsələn, bugün İran imkan vermir ki, Ermənistan öz öhdəliklərini yerinə yetişsin, bölgədə sülh olsun. Yəni, Azərbaycanın yəni, qərb bölgələrindən Naxçıvan Muxtar Respublikasına yol olsun. Yəni, bunun qarşısını əsas alan İran ölkədir. İran çox destruktiv bir mövqe sərgiləyir. Hələ mən başa düşmürəm, utanmaz bir formada bizim səfiri də çağırırlar Xarici İşlər Nazirinə və bizə deyirlər ki, Azərbaycanda güya İran əleyhinə hansısa kampaniya var. İndi Azərbaycan mətbuatı nə etməlidir? Deməlidir ki, İran düz eləyir Azərbaycan sərhədlərində 50 min nəfərlik qoşunla təlimlər keçirir, Araz sayın üzərindən panton körpülər qurur. Nə etməliyik? Bunu tərifləməliyik. İran generallarının bizi hədələməsini alqışlamalıyıq. Cari ildə İranla sərhədin digər hissələrində saxlanılan heroinin həcmi əvvəlki illərlə müqayisədə bir neçə dəfə artıb. Bu barədə Amerika Birləşmiş Ştatlar Dövlət Departamenti və Avropa təşkilatlarının illik hesabatlarında da çox saylı faktlar var. Bu da onu deməyə əsas verir ki, 30 il ərzində Ermənistanla İran əlbir şəkildə işğal altındakı Azərbaycan ərazilərindən Avropaya narkotrafik məqsədi ilə istifadə edib. Azərbaycan əvvəllər də ərazilərimizin narkotrafik və terrorçu düşərgələri üçün istifadə olunduğunu dəfələrlə bəyan etsə də, həmin ərazilərin yenidən nəzarətimizə keçməsi ilə aşkarlanan faktlar sözü gedən bəyanatların doğruluğunu təsdiqləyir.